Azərbaycan Rəşadətli Ordusu dəmir yumruq əməliyyatı ilə 30 ilə yaxın düşmən əsarətində saxlanılan torpaqları işğaldan azad etdi. 44 günlük vətən müharibəsində Azərbaycan xalqı prezident ətrafında sıx birləşərək tarixi məqsədinə və ədalət zirvəsinə çatdı. Qonşu ölkədəki soydaşlarımız milli qürur və iftixar hisslərini ifadə ediblər. Tədbir konsert proqramı ilə davam etdirilib. 30 il ərzində işğal altında olmuş ərazilərimizi Müzəffər ordumuzu, Müzəffər Ali Başkomandanımızın rəhbərliyi ilə işğaldan azad etdik. Burada yaşayan soydaşlarımız arasında Qardabağın Gənclər Mərkəzində gənclər arasında olan müsabiqədir. Layihəmiz 5 istiqamətdə həyata keçirilirdi. Rəsim karikatura, video flashmob və esse müsabiqəsidir. Və təbii ki, gənclər arasında əsasən vətənpərvərlik duyğularının təbliği ilə yanaşı, eyni zamanda 44 günlük vətən müharibəsində qələbəni dünyaya çatdırmaqdır. Zəfərə doğru addımla yarışmasında, rəsim müsabiqəsində birinci yeri tutdum.